Bugün hər birimizə məlum olduğu kimi 5 oktyabr müəllim günüdür. Bugün müəllimlər öz peşə bayramını qeyd. Birimizin üzərində müəllim əməyi var. İstər general olsun, istər deputat olsun, istər mühəndis olsun, istər müəllimin özü olsun, hüquqşünas olsun. Hər bir vətəndaşın üzərində müəllim əməyi var. Müəllim çətin və şərəfli peşədir. Biz bugün peşə bayramımızda sizlərə nə demək istəyirik? Yaxşı oxumağını. Əziz müəllimlər, bugün bizim bayramımızdır. Özümüzün özümüzü tərifləməyi biraz çətindir. Amma tərifləyəcəm. Müəllim ona görə hörmətlidir ki, o cəmiyyətin özünü formalaşdırır. Müəllimsiz cəmiyyət yoxdur. Müəllim 5 yaşından 6 yaşından bəzi hallarda 60-65 yaşa qədər insanlara təlim tərbiyə verir. Görün, bu müəllim əbədi bir şagirddir. O hər gün məktəbə gəlir. Siz 11 il bu məktəbi dözə bilmirsiniz. Biz onu 60 il, 40 il, 45 il dözürük. Dözərək millətimizə xidmət edirik. 1986-cı ildə BMT-nin UNESCO komissiyası dünyada beynəlxalq müəllim gününü qeyd etməyə qərar aldı. Lakin müəllimin bəxtə həmişə gətirmədiyinə görə bu qərar da çox uzun sürdü. 1994-cü ildə, 8 ildən sonra BMT 5-i oktyabrı Ümumdünya Beynəlxalq Müəllimlər Günü elan etdi. Biz bugün həmin o peşə bayramımızı qeyd edirik. Mən bütün müəllimlərə Allahdan birinci növbədə can sağlığı arzu edirəm. Sağlam bədəndə sağlam ruh olur. Sağlam ruh, sağlam tərbiyə verə bilir. Mən əziz müəllimlər, sizə bu şərəfli, bu çətin, yəni heç nə ilə müqayisə olunmayan peşənizdə uğurlar arzulayıram. Əziz şagirdlər, sizə isə tövsiyəm nədir? Müəllimlərin verdiyi bilikləri götürün. Müəllimlərin dediyi tərbiyəni alın. Onlar sizdə gələcəkdə lazım olacaqdır. Əziz müəllimlər, bir daha sizin hamınızı təbrik edirəm. Qoy həmişə sağ salamat, güləriz, bugün sağlam şəkildə hərə öz iş yerində millətinə, xalqına xidmət edə bilsin. Təbrik edirəm, sağ olun. Başla. Müqəddəs din, müqəddəslər içində, öz işində bir ustadır müəllim. Halal zəhməti ilə fəxr edir gündə bir canə işlərə yaddır müəllim. Bir parlaq günəşdir, o sönən deyil. Xeyrxalq əməldən o dönən deyil. Əgər dindirməsən, o dinən deyil. Dinəndə alovdur, ovdur müəllim. Nəzər salaq gələcəyə, keçmişə. Bəxş edibdir hər yesənə bir peşə. Böyük aqillər də deyib həmişə. Ən yüksək şərəfli addır müəllim. Ən yüksək şərəfli addır müəllim. Möhkəm adım atmağı bizə sən öyrətmisən. Heç zaman unutmadıq sənin böyük əməyini biz. Ey mehriban dostumuz, əziz müəllimimiz. Gəlib doğma məktəbə, biz səhmətə dərs alırıq. Alışırıq səhmətə, boyatıb ucalırıq. Müəllimdən öyrəndik, okumağı, yazmağı, gəldiyimizin səhvinə hər an qulaq atmağı. O yeni həyat verir, hər çənməyə, hər sözə. Yerin göyü fikrini o gün öyrədən bizə. Müəllim göstərir ki, nə düzdür, nə əyridir. O bizə rəyaqətlə yaşamağı öyrədir. Hamımıza sevdirir ana yurdu. O insan qəlbimizi həmişə yanımızdır. De. Onun dilindən qopan hər kəlmə bir incidir. Biliklə haqqa çaban dünyanın sevincidir. Müəllimdir bu günün gələcəyin kamalı. Ən xoş sədanın önün onun qadırı var. Müəllim gözəl çıraq, dilimizə bələşdir. Elimizdən belə şorak kitablara özəşdir. O səadət işıqı, vaxtimizin özüdür. Sabahın yaraşıdır, xoş həyatın gözüdür.